Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Bu gün sizlərə Ağşeron rayonu Masazır qəsəbəsində Heydər Əliyev plakatının yaxınlığında yerləşən beş mərtəbəli binanın, deməli, ikinci mərtəbəsində, yaşayışın ikinci mərtəbəsi binanın isə üçüncü mərtəbəsidir. Binada alt hissəsi, deməli, klinika kimi istifadə olunur. 83 kvadrat metr yaşayış sahəsi var, 3 otağa düzəldilib. Gözəl təmirli, gözəl bir mənzili sizlərə təqdim edirəm. Üz istirəm 5 mərtəbə yox, 8 mərtəbəli binanın, deməli 3-cü mərtəbəsində yerləşir. Deməli, mənzilə daxil olduqda giriş hissə istipoldur, otaq bölüşü geniş koridor vasitəsilə bölünür, bir-birinə söz otaqları təqdim edəcəm, diqqətlə baxın. Komunal xətləri var. Bura evin qonaq otağıdır. 83 kvadratmetrlik sahəsi var. Təmir yeni başa çatdırılıb, evdə sadəcə təmir materiallarının təmizlənməsi qalıb, tam hazır şəkildə sizlərə təhvil veriləcək. Bu hissədə yerləşir bu yataq otağı. Onu rədiyolla satılır, kredit, ipoteka, barter yoxdur. Binada yaşayış var, bütün kommunallar daimidir, sənəd müqavilədə 8 mərtəbəli binanın 3-cü mərtəbəsi, yaşayışın 3-cü mərtəbəsi, binanın isə 3-cü mərtəbəsidir. Belə bir geniş mətbəxi var. Mətbəxdən eyvana keçmək mümkündür. Baxın, bura isə eyvandır. Hazır dairəsinə çox yaxın məsafədə yerləşir. Qiyməti 96.000 manatdır. Qiymətdə təbii ki, endirim olacaq. Deməli, bizdə qaldı burada bir də salamozə dünyə bir, bir geniş salonu var. Şəhrləri quraşdırılacaq, hələ ki quraşdırılmıyor, amma salonu çox böyükdür. Ümumilikdə otaqların hamısı böyükdür. Görünə kiçik otağa baxın budur. Buyuruq zəng edib maraqlana bilərsiniz.